Məqalə zarafat etmək haqqında. Məqalə müəllifi Mədinə İslam Universitetinin tələbəsi Sahib Əsədov. Əsas mənbə Əl-Mərvərdinin Ədəb-ü Dünya və Din əsəri. Rəhimli və mərhəmətli Allahın adı ilə. Zarafat etmək çox diqqətli olmağımız gərəkdiyi mövzulardandır. Bu əməlin xoş tərəfi olsa da, bəzən qəlb qırmağa, inciliyə və s. arzu olunmaz şeylərə də səbəb ola bilir. Allahın elçisi Muhammed sallallahu aleyhi və səlləm buyurmuşdur: "Mən də zarafat edirəm, bu zaman yalnız haqqı deyirəm." Hədis Təbərani də keçir, Şeyx Əlbəni bu hədisə səhih demişdir. Zarafatın faydaları və zərərləri var. Faydasını götürüb zərərindən çəkinmək lazımdır. Zarafatın iki faydasını Əl-Mərvərdi Ədəb-ü Din və Dünya kitabında qeyd etmişdir. Birincisi, dostlar arasında ünsiyyətin yaranması, bir-birinə qaynayıb qarışan insanların arasında sevgi, mehribançılıq yaranması. İkinci, hər hansı bir nigarançılığı, kədəri və ya narahatlığı və ya pis halı zarafatla dəf etmək. Zarafatın zərərləri. Bu barədə sələflərdən bəzilərinin və onlardan olan hikmət sahiblərinin sözləri ilə kifayətlənəcəyik. Ömər İbn Əbdüləziz rahimahullah demişdir: "Zarafat etməkdən çəkinin, çünki bu bir yüngüllükdür ki, özü ilə kin-küdurət gətirir." Səid İbnül As öz oğluna nəsihət edərək demişdir: "Zarafatda orta yollu ol, çünki zarafatda həddi aşmaq dostluğu, ünsiyyəti aradan qaldırır, səfehləri sənə qarşı cürətləndirir. Bu məsələdə qüsura yol verməyin dostları səndən uzaqlaşdırar, səni dostsuz yalnız qoyar." Bəzi hikmət sahibləri belə demişlər: "Kimin zarafatı çoxalarsa, onun heybəti aradan qalxar. Kimin müxalifliyi çoxalarsa, o adam məclislərdə olmadıqda cəmaata xoş olar." Bəzilər isə demişlər: "Kimin ağlı azalarsa, çox zarafat edər." İbrahim Ən-Nəxai demişdir: "Zarafat ya zəif olmaqdan, ya da aktiv olmaqdan yaranır." Hikəmül Mənsur əsərində deyilmişdir: "Alovun taxtanı yandırıb yediyi kimi, zarafat da heybəti yeyir." Bütün bunları bildikdən sonra kiminlə və necə zarafat edəcəyimizə bilməli, zarafat zamanı seçəcəyimiz sözlərdə diqqətli olmalı, həqiqətən özümüzə yaxın saydığımız insanlarla bir qədər bizə uzaq olan insanları fərqləndirməliyik. Qəlb qıran, həddi aşan, İncili yaradan ifadələrdən çəkinməliyik. Bununla da Allahın izni ilə insanların kədərini dağıdacaq, arada mehribançılıq yaradacaq, zarafata nail ola bilərik. Çünki Allahın elçisi sallallahu aleyhi və səlləm ya xeyir danışmağımızı, ya da susmağımızı əmr etmişdir.